Tarih 28 sentyabr 2020-ci il. Döyüşlər davam edir. Bu da bizim igidlərimizdir. Qorxmadan, çəkinmədən. Mərdliklə düşmənin üzərinə hücum edirik. Sosial şəbəkələrdə 2-ci Qarabağ savaşını əks etdirən növbəti video yayınlanıb. Video ötən ilin 28 sentyabr tarixində çəkilib. Əskərlərimiz müharibənin ilk günlərindəcə qələbəyə tam inandıqlarını bildirərək sona qədər gedəcəklərini deyiblər. Tarix 28 sentyabr 2020-ci il. Döyüşlər davam edir. Bu da bizim igidlərimizdir. Qorxmadan, çəkinmədən. Mərdliklə düşmənin üzərinə hücum edirik. Biz də bir balaca əlimdən yüngül xəsarət almışam, olan şeydir. Əsas odur, nə qədər ki, bu can bu bədəndədir, nə qədər ki, bu ciddən bədəndə can var. Biz bir addımda geri çəkilməyi düşünmürük. İnşallah, şah olmuş torpaqlarımız ən qısa zamanda düşmən tapdağı altından azad olunacaq. Və bu ciddənlə və eyni zamanda Azərbaycan xalqı ilə, Azərbaycan milləti ilə bu qələbəni biz qeyd edəcəyik. Yani videonu çekeyim.